fəaliyyətini itirəcək. Bir neçə dəqiqədən sonra fəaliyyətini, bir neçə andan sonra fəaliyyətini itirəcək. Əhəmiyyətsiz bir şey çevriləcək. Həs insanın dinindən onun səbri alsa, alınsa, o din faydasız olacaq onun üçün. O din büdürəcək, o din axsayacaq, o din qoruna bilməyəcək. Bizim dinimizin zəmanəti, qorunma zəmanəti səbirdir. Və alimlər səbrə müxtəlif növlər sayıblar. İbadətdə səbir. Quran buyurur ki, namaz ancaq xaşiyələrə, Allahın qarşısında təvazukar olanlara asandı. Ondan başqası üçün ağırdır. Görürsün, bir qrup insan var, namaza gəlir, bir müddətdən sonra tərk edir, səbri çatmır. Yaxud günahdan çəkinməkdə, Həzrəti Yusuf əleyhissalam ki, bunun ən bariz nümunəsidir, o səbirlə çıxdı o günahlardan, o çətin vəziyyətlərdən. Müsibətdə səbir, insanın ailəsi, əzizi, dünyadan gedəndə elədiyi səbir, səbrin bir növüdür. Ki, bəzən çətinlik, müsibət, zahiri çətinlik olmur. İşarə elədiyimiz kimi psixoloji, mənəvi çətinliklər. İmam Hüseyn əleyhissalamın istəyirlər qiyamın təhrif eləsinlər. Ona xarici ləqəbi qoymuşlar, dindən çıxan ləqəbi qoymuşlar. Və dördüncü səbir ki, səbrin ən mühüm növlərindəndir, zalimların təhdidi və təzyiqi müqabilində səbir. Ki, bizim bütün imamların həyatında görürük biz. İmamlarımızın şəhadət səbəbi bu idi ki, imamlar tutduqları yoldan geri çəkilmirdilər. Cavan yaşda şəhid olurdular. 25, 28, 41, 50 neçə. Amma səbirlə o zalimların təhdidləri, təzyiqləri müqabilində neynirlə sabit qədəm qalırlar. Həzrəti Zeynəb salamullahi aleyhada saydığımız bu növ səbirlərin hamısı var idi. Həzrəti Zeynəb vacibi ibadətlərindən, əlavə müstəhəb ibadətlərində də neynirdi, sabit qədəm idi. İbadət müqabilində öz səbrini göstərirdi. Ya Həzrəti Zeynəb salamullahi aleyhada o çətinliklərin müqabilində bir kəlmə Allaha etiraz eləmədi heç. Ondan sonucunda öz razılığını göstərdi ki, mən Kərbəlada gözəllikdən başqa bir şey görməmişəm. Bu da günahdan çəkinməkdə olan səbir. Həzrəti Zeynəbin müsibətdə olan səbri ki, Kərbəla müsibət idi. Adi insanlar baxıb ora ürəyi partlayar. Adi insanlar Kərbəla hadisəsinə, adi bir insanın başına gəlsə o hadisələr dözə bilməz. Qardaşlar şəhid ola, övladlar şəhid ola, xeymələr yandırıla, əsirli, çətinli, zalimların məclisinə iştirak. Bu müsibətdə səbir idi ki, Həzrəti Zeynəb o səbrin ən gözəl formasına neynirdi, riayət edirdi. Və axırıncı səbir ki, zalimların müqabilində səbir həm İbn-i Ziyadın məclisində, həm Yezidin məclisində Həzrəti Zeynəb salamullahi aleyha səbirli olaraq İmam Hüseyn əleyhissalamın aşurasının, İmam Hüseyn əleyhissalamın hədəflərin müdafiə elədi və qorxmadı ki, canım da gedə bilər, şəhid ola bilərəm, ya başqa əziyyətlər. Həzrəti Zeynəb üçün bu şeylərin heç bir əhəmiyyəti yox idi. Mühüm Allahın razılığı idi. Allahın razılığı yolunda Həzrəti Zeynəb salamullahi aleyha daim səbirli idi. Kərbəlada Həzrəti Zeynəbə məxsus bir məntəqədə yazıblar. Salam olsun sənə, ey səbir dağı. Ya Cəbələ səbir. Bu hədis də olmasa Həzrəti Zeynəbə yaraşan sözdür. Bəlkə də Həzrəti Zeynəbin səbrinin ifadə edən ən kiçik cümlələrdən biridir. Həzrəti Zeynəbin səbri dağlarla, yerlərlə, göylərlə müqayisə oluna bilməz. İnsanın qəlbi nə qədər səbirli olmalıdır ki, bu saydığımız bütün növ səbirlərin hamısının riayət eləsin və əməl eləyə bilsin. Müqabilə göstərə bilsin.